Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Bayram günlərində küçəyə çıxmaq qadağası tətbiq ediləcəkmi? İbrahim Məmmədov açıqladı. Neçə vaxtdır bayram günlərində küçəyə çıxmaq qadağasının tətbiq ediləcəyi ilə bağlı narahatlıqlar var. Koronavirus təhlükəsindən dolayı şəhərdə sıxlığın yaranmaması səbəbi ilə Belə qərarın qəbul ediləcəyi gözlənir. Maraqlıdır. Yeni il tətili üçün nəzərdə tutulan 5 günlük tətil günlərindən belə bir qadağa tətbiq edilə bilərmi? Son xəbər az xəbər verir ki, məsələ ilə bağlı sfera azad danışan Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov belə bir məhdudiyyətin olmadığını bildirib. Bayram günlərində küçəyə çıxma qadağası ilə bağlı hər hansı qadağa yoxdur. Biz Nazirlər kabinetinin qərarlarını təqdim edirik. Orda isə belə bir məhdudiyyət nəzərdə tutulmayıb. Bu barədə məlumatım yoxdur.